Salam uşaqlar, kanalıma xoş gəlmisiniz. Alışveriş eləmişəm. Bunları bir şey çəkək. Düz kargolarda sifariş eləmişəm. Hələ onlar gəlib çatmayıb. Kargoda gələndə onları da birləşdirib bir şey çəkərik. Gəlin başlayaq. Video keçməzdən öncə nə edirik? Düşürük kanala qəşəngcə abunə oluruq, videomu like atırıq. Buradan bu bağlamadan başlayaq. İlk növbədə bundan başlamaq istəyirəm. Sezon qabağıdır deyə belə bir köynək almışam. Məncə rahat bir şeydir, gəlir. Bunun qolları açıqdır. Düşünürəm bunu əgər geyinəcəksə düzdür. Qalın materialdır çox zədə, yəni yunandır bu. Üstündən nazik palto ilə falan bir şeylə kombinləmək olar və altına da parça şal var. Məncə qəşəng qalar. Ya da ətəklə əgər kombinləyəcəksə, ətək dəvəni göstərəcəm sizə. Onun da altından belə bot falan məncə qəşəng olar. Bir də belə baxın. Həm də ki, bu rənglər bu il təbdədir. Xaki rəngləri deyirlər buna. Getdim hələ dırnağımı da bu rəngdə elətdirdim. Nəysə, bunu qoyaq bir kənara. Sonra toxunu sınamışam deyə gəlin kimi belə kombinə falan eləyib ehtiyaçını çıxartmışam. Amma yenə də sizə göstərəcəm. Bu da eyni, ikisi də eyni materialdır. Yəni düzdür, bu biraz daha toxuma əl işinə oxşayır. Çünki bu mənim əslində belə şeylərə qarşı həssasam. Bu material mənə biraz dərimi clear-da belə allerji kimi deyim ya nə bilim belə rahat, çox da rahat hiss eləyəcəyim şeylər deyil. Həm də qəşəng postlar alındırmaq üçün məncə qəşəng bir seçimdir. Bu bej rəngidir. Bu bej onsuz da ölməyən bir rəng. Yəni bunu hər şeylə kombin etmək olur. Dediyim kimi bunu da yəni dəstəkləyə bilərsiniz. Və yaxud casual bir geyinmək istəyirsinizsə, adi ilə cinsindən də dəstəkləmək olar. Amma dediyim kimi çox qalındır deyə üstündən çalışmaq lazımdır ki, daha belə az nazik bir şey geyinəsiniz. Bunu qoyaq kənara. Bu bitdi. Keçək indi aksesuar, çanta falan bir şeylərdir. Mən belə bir çanta almışam. Bir şey görünür orada işıqda vapşam super görünür. Bundan kombin eləmək olar. Ümumiyyətlə qara ölməyən rəngdir. Hər rəngli bir şeylər alıram. Məsələn, yayda çoxlu rəngli asillər almışdım. Amma sonra gördüm ki, bu hər şeylə kombin olmur da. Bu sırf yay rənglərdir və yaxud rəngli şeylər hər şeylə eləmək olmur. Heç qışda da olsa belə. Ona görə getdim. İndi eynək almışam, onu da göstərəcəm. Universitetdə bunu hər şeylə dəstəkləmək olur. Müraciət edə bilərsiniz qəşəng rənglərdə və bunu həm belə tam olur, həm də bu şəkildə taxmaq olur. Detallarını da sevdim üstündəki. Hələ qopartmamışam onun üstünə, görürsüz. İçi də bu şəkildədir. Düzdür, bunun içindəki parçalar var. Belə. Bunları buradan çıxartmaq da olur. Bunu da qoyaq bir kənara. Bir çanta. Ağıl çantası. Bundan dünən kombin eləmişdim. Görmüşsünüz siz bunu. Artıq Instagramda olanlar bilir. Burada Instagram səhifəmdə aşağıda qoyacağam. Bu tərəfdən yayınlayacağım. TikTok falan qoyaram. Instagram səhifəmdən aşağıda keçid eləyib görə bilərsiniz. Həmin postumu bundan post eləmişdim. Çox minnoş. Yəni buna həqiqətən ağıldan başqa heç nə sığmır. Dünən həqiqi qoydum bunun içinə bir dənə parfümü zorla sığışdıra bilirəm. Ona görə daha minnoş, daha kiçik bir şeyə tökdüm. Kombin daha incə kombin idi deyə. İncə olan şey məncə kobud bir şey qəşəng görünmür də. Həqiqi içinə heç nə qoymaq olmur. Mən bilmirəm cəmaət bunu nə ağlına götürür. Universitetə gedəndə təbii ki, mən belə şeylərlə gedə bilmirəm. Mən geniş çantalarla gedirəm. Çoxva gedənlər gör və ya başqa bir şey götürəcəmsə, kompüter çantamı götürürəm. Kompüter çantasının içinə qoyuram dəftərləri. Dəftər uçqu üstümüzdə olmalıdır. Əlimdə aparmağı sevmədiyim üçün əlavə bir çanta götürürəm. Eynək demişdim sizə. Bu da eynək. Belə günlük bir şeydir. O qədər rəngli var idi məndə ki, həqiqətən dedim ki, qoy gedim bir dənə də belə sadə, günlük hər kəs taxa biləcəyi bir eynək alım. Taxım göstərim sizə. Bu niyə çıxartmadım ki, bilmirəm artıq. Məncə qəşəngdir yəni. Bu glamour desenlərində bir eynək aldım. İndi məsələn yorğun olsan, elə gün olur ki, məsələn makiyaj eləmək istəmirsən, o günlərdə taxıb çıxmaq üçün və endirimdə idi deyə bunu rahat şəkildə ala bilmişdim. Belə bir bandan almışam. Hər kəsin bildiyi, bütün qızların bildiyi. Çox ucuz idi bu. Təsəvvür edin ki, bunu bilməz almışam. Instagram səhifəmə takib atın, oradan baxa bilərsiniz. Və sizə nə tövsiyə edə bilərəm? Getdim belə qızılı tonlarda, həm də gümüşü tonlarda belə üzüklər aldım. Bunlar evliçi hamısı bir içindədir və bir çox barmağa taxılan üzüklər var. Belə daha münasib qiymətə düşür. Sizə də tövsiyə eləyirəm ki, bu şəkildə tapırsınızsa üzükləri belə alın. Daha bir də kombinləməyə fikirləşmirsiniz. Bu bununla gedirmi, o onunla gedirmi. Belə bir bandan almışdım makiyaj videolarım üçün. Çünki məndə olubdu, bozu var idi bunun. Sonra mavisini aldım. Sonra bunu çünki göz yorulur dediyim kimi, mənim özümün gözüm yorulur. Bunu göstərmək yadımdan çıxdı. Hər xırda sırğalar almışdım arxası bu şəkildə. Çox qızıllarda bundan çox dedim ki, müşudan qızılını daha çox sevirəm sanki ona görə. Qarışıq heç vaxt taxamıram. Belə sep. Bu da kombinimdə var idi, dünənki kombinimdə. Həm sırğası var idi, həm də kombini. Əsas o kombinin üçün almışdım. Amma belə seçək bu biri paçetə görə burada nə var? Deməli, ilk olaraq belə bir ətək. Belə bir mini ətək. Dediyim kimi bunları qəşəng kombinləmək olur botlarla. Çox qəşəngdir. Məndə çox rahatdır. Material da çox qəşəngdir. Bunun burada 2 dənə belə cibi var. Parçanın belə desenlərini görürsünüz.
Kombin eləməmişəm, eləyəcəm kombinləri gözləyin. Bu yaşıl kofta ilə kombinləmək olar. Məncə qəşəng görünər. Elə bunun özündən də kombinləmək olar. Niyə də yox yəni. Burada buna heç birini çəkməm. O demək deyil ki, siz də bu qədər şeylər almalısınız. Universitetdə valla 300 paltarla da getmək olar. 2-3 dediyim yəni ki, ay bay almağa gərək yoxdur. Yəni hər sezonda 2-3 dəst alsaz məncə yetərlidir. Bir şeydirmi? Yox. Təbii ki də. Amma mən dediyim kimi gündəlik kontent yaratdığım üçün, gündəlik sizin qarşınızda olduğum üçün gərək ki belə şeylər alım. Və sonra belə bir ətək. Bundan dünən kombin eləmişdim. Bunu görmüsünüz. Bu çox qəşəngdir də, bayıldım buna. Belə ökletatni, buna nə deyirlər? Və ölməyən bir dəbdir. Belə təhraylı pəmbişdir. Necə inəcəm, ay Allahım, necə inəcəm. Direkt qabağıma o çanta çıxları getdi. O hardadır mənim təsbihim? Hə, buradayım. Buran qabağıma çıxdı. Buna görə almışam sırf. Ədəbini götürürsə götürün. Zaraf edəm götürmüşəm. Və dünən geyindim bluz. Çox qəşəng bluzdur yəni. Həqiqətən çox qəşəngdir. Belə dəriyə yapışan modeldir. Çox qəşəng qalır. Və buradan belə büzməli modellər dəbdədə artıq neçə ildir? 1-2 ildirmi yoxsa bilmirəm. Bundan da postum var. Instagram səhifəmi takip edin, həm də postlarıma baxın. Hələlik bu qədər. Aldıqlarım bura kimi idi uşaqlar. Bu da bitdi. Trendyol alış-verişlərim də gəlsin. Onlar da bunu birləşdirib sizə qəşəng bir video alındıracağam. Bu videonun ikinci hissəsindən hər kəsi salamlayıram. Bütün sifarişlərim gəldi. Bugün hamısına bir yerdə baxırıq. Mən hansına başlayayım? Yəni həqiqətən bugün seçimlərimiz çox olacaq. Mən saçmayım. Aha, indi gəlin. Başlayaq görək hardan başlayırıq. Bundan başlayaq görək bunun içində nələr var. İlk olaraq bunlardan başlamaq istəyirəm. Baxaq görək bunun içində var. Çanta yox, şurada bir yerdə var. Çox qəşəngdir. Axı artıq bununla çəkəcəyim kontentlər fikirləşirəm. Ümumiyyətlə mən marka yazısı olmayan şeylər daha çox önəm verirəm. Təbii ki, orijinal olmayanda ki, marka məncə əgər orijinal deyilsə, o əlində daşıyacağım və yaxud geyinəcəyim bir şey korluyur. Amma bəs bu nədir? Düşə bilərsiniz. Bu arada bərk materialdır. Yəni bu həqiqi bəyəndim. Onlardadır. Qəhvəyi tonları düşünüb verirəm. Və içi də bu şəkildədir. Bunun belə bir pult var. İçindəkini çıxardım bir dənə. İçi də belə, amma cibi yoxdur. Mənfisi o ola bilər. Haqqınız getdiniz universitetinizə. Qoya bir kənara. Açıqcası buna çox həvəslə baxmaq istəyirəm. Çünki orqanizerə sifariş vermişəm. Yeni bir komod da almışdım. İçini daha doğrusu belə orqanizə eləmək üçün. Yəqin ki, bıçaqla daha rahat açaram da. Nə qəşəngdir. Rahatlıqla həqiqi bir dəqiqə ağlımda var. Hər şeyimi sığışdıra bilərəm. Bundan neçə dənədir burada? Sizə də yəni tövsiyə edirəm ki, belə şey alın. Hər nəysə 5 dənədir bu. Hərəsindən 4 dənədir. 2 dənə də belə bu şəkildə yekə orqanizerlərdir. 5 manat falan civarında bir şey olmalıdır. Bu çanta heç bilmədim neçədir. Random olmuşam da hərəsində bir ağlıma nə gəldi. İnan ki, etməm belə. Dəqiq baxmamışam. Bunlar da bu şəkildə. Bunu atmışdım, açıq yalan danışmıyordum. Bu belə bir şal vardı. Bu rəng ölməyən rəngdir. Belə casual 40 ölçü sifariş vermişdim. Necə var? Yəni əynimə çipdə, yəni nə beldən, nə fəsilərindən razılığım yoxdur. Yəni necə vermişəmsə o şəkildədir. Bunu da qoya bir kənara. Açığı bilmirəm nədir. Bu balaca bir şeydir. Gəlin buna baxaq. Nədir uşaqlar? Allahım, bu nə? Hə. Belə bir şey sifariş eləmişdim. Üst-üstə taxmaqdansa dedim bir dənə də belə olsun. Bunun əslində məndə var idi. Gümüşlü olanı var idi. Bir dənə də qızılı olanı sifariş eləmək istədim. Çox qəşəng qalır da bu arada. Burada son olaraq qaldı bu. 2 dənə paketim isə buradadır. Görək bunun içində nə var? Nədir? Yığdıqca özü düzələcəkdir şkafın içində. Bu da şkaf içi orqanizeridir belə. Belə bir köynək var idi. Belə günlüyə rahat, çox rahat geyinə biləcəyiniz olur. Ki, rahat hər şeylə toplarla, kroplarla qəşəng kombinlər eləmək olur. Çox da göstərmək istəmirəm ki, görəcəksiniz postlarımda. Ona görə aşağı üçün Instagram səhifəmi takip etməyi unutmuruq. Bu da getdi və son olaraq bu qaldı bizdə. Bu da ki, başqa bir çantadır, amma daha böyük bir çantadır. Bu yox idi deyə istədim ki, bu ildə birini alım. Dəyişəyini taxaram. Əsasını açmaq çox maraqlıdır uşaqlar. Bu da belə. Qara rəngdir. Bu qara rəngini vurmuşam. Mən qəhvəyi rəng istəyirdim axı. Qara rəng vurmuşam uşaqlar. Heyf. Hər şeyimiz qəhvəyi rəngli bir şeydir qara rəng olsun. Burada qara ilə
tapa bilmirəm. Belə bir qara çantaydı. Bu da zamoku belə. Və için belədir. Cibləri olmalıdır bunun. Cibləri var. Cibləri dediyim bir dənə cib. İçdən heç görəcəksiniz mi bilmirəm. Baxın buradan belə bir çantadır günlüyə istifadə etmək üçün. Bunu qoyum bir kənara. Arşam bəlkə içində ən çox sevdiyim bu olur. Orqanizerlər falan da var. Sizdən də soruşmaq istəyərdim ki, sifarişlərim arasında ən çox bəyəndiyiniz hansı oldu? Düşün aşağıda mənə onu komment eləyin. Sizi sevirəm, bay bay, öpürəm. Gələn videolarda görüşərik. Aşağıda sonra Instagram səhifəmi, eyni zamanda mənim TikTok səhifəmdən də izləməyi unutmasanız çox mutlu olaram. Öptüm sizi. Bay bay. Gələn videolarda görüşərik. Hər bu baranlardan sonra qızların ən sevdiyi hissədir yəni. Belə. Görün, olmalı. Siz.